Ermənistanın baş naziri Nikol Paşinyanın 7 sentyabr tarixində hökumət iclası zamanı Azərbaycanı bölgədə hərbi siyasi vəziyyəti gərginləşdirməkdə təqsirləndirməsi, güya Azərbaycanın ərazidə qüvvələr cəmləşdirməsi iddiaları irəli sürməsi Ermənistan tərəfinin növbəti saxta siyasi manipulyasiyasının tərkib hissəsidir. Bu fikirlər Azərbaycan Xarici İşlər Nazirliyinin Nikol Paşinyanın hökumət iclasında çıxış zamanı səsləndirdiyi iddialara dair şərhində əksini tapıb.